Varlılar Məhəlləsi. Şotlandiyadakı 19-cu əsrə aid qəsr və Londonun qərbindəki 57 milyon dollarlıq ev. Bəli, bunlar bir zamanlar sosial müavinətla dolanan Joan Rowling'ın mülküdür. Harry Potter romanlar silsiləsi ilə məşhurlaşan Joan, ədəbi əsərlə 1 milyard dollar qazanmağı bacaran dünyada ilk yazıcı qadın olub. Joan ilk Harry Potter romanını ağır depressiya vəziyyətində yazıb. Əri tərəfindən tərk edilmiş, qucağında kiçik uşaq, pulsuzluq və intihar barədə düşüncələr. Düz 12 nəşriyyat sehirbaz oğlan haqqında əlyazmanı dərc etməyə imtina edir. Yalnız Bloomsbury razılaşır və yanılmır. Roman inanılmaz uğur qazanır. Cəmi 3 ildən sonra isə Britaniyalı yazıçının yeni kitabını dərc etmək uğrunda Amerika nəşriyyatları arasında hərrac elan olunur. Öz uğuru haqqında danışarkən isə Joan deyir ki, bu dünyanı dəyişdirmək üçün sehrə ehtiyacımız yoxdur. Bunun üçün lazım olan hər şey artıq içimizdə var. Zehni olaraq ən yaxşısını təsəvvür edə bilərik. Varlılar Məhəlləsi.